haftasının 10 numaralı futbolcusu. Bəli, hakim işarəni verdi. Qapıya doğru zərbə olacaq və top qapıdadır. Top qapıdadır. Əla yerinə yetirdilər və meydana ikinci hissədə daxil olan Albert Lokonga Sambi topu qapıdan keçirir. Anderlecht'in F tapşırığı ilə yerinə yetirdiyi cərimə zərbəsi. Çox gözəl istifadə etdilər və çox əla zərbə vurdu Albert Lokonga Sambi. Və Anderlecht final görüşündə hesabı açır. Standart vəziyyətdən çox gözəl istifadə etdi Belçika futbolçuları. Və əvəz etmə özünü doğruldur. Sebastian Stassi'nin əvəz etməsi özünü doğrultdu. Dəqiq zərbə ilə topu qapıya göndərdi.